terör təşkilatı nümayəndələri bizlə belə deyək yüksək tonla danışırlar və bunun da qarşısını almaq lazımdır və bu il bunun qarşısını almalıdır. Mən baxıram reportajlara bizim ərazilərimizə. Orada yaşayan ermənilərə biz deyirik, ha onlar biz sivillər də o icmanla danışmağa hazır, amma icma deyir ki, bizim gələcəyimiz Ermənistanlandır, bizim gələcəyimiz Azərbaycanla deyil. Onlar hamısı terrorçudurlar. Terrorçu olmaq üçün gələk elə əlində avtomat alıb sənə güllə atmalıdır. Elə terrorçuya dəstək də terrorçu deməkdir. Yəni onların heç biri demir ki, biz Azərbaycanın virus çıxışı altında yaşamağa hazırıq. Bunlar hamısı potensial terrorçular da orada yaşayan hər bir erməni bizim üçün potensial terrorçudur və məhv etmək obyektidir.